بسم الله الرحمن الرحيم وصلى الله على سيدنا محمد وآله الطاهرين ولعنة الله على أعدائهم أجمعين. Değerli müminler, bugünkü mevzumuz ölü insanların ölenden sonra bu alemle, yani dünya ile alakası olup olmaması hakkındadır. Bugün mezhebimize iradlar bildirirler ki, irad getirirler ki ölüler eşitmirler ve dünya ile hiçbir alakaları yoktur. Elbette biz bunu biliriz ki, hiç kime gizlin değil ki, məqsəd Peygamber salavatullahın ve onun ehli beytin qəbirlərin ziyaret etmekleri, müsəlmanların onların qəbirlərin ziyaret etmekleri üçün bu şübhə araya atılıb ve müminler arasında qəlbində şübhələr yaradırlar. Nəzər salsaq, bu şübhələrin kökü Bəni Üməyyədən gəlib bugünə yetişib. Bəni Üməyyə xəlifələrindən olan Mervan ibn Həkəm Hazreti Peyğəmbərin qəbrini ziyarət edən Peyğəmbərin sadiq səhabələrindən olan Əbu Əyyub Ənsari Hazreti Peyğəmbərin qəbrini ziyarət edirdi. Bir Mervan ibn Həkəm gəlib Əbu Əyyub Ənsarinin boynundan tutub onu bu işdən çəkindirməyə məcbur etdi ki, bu işi görməginə. Bu hədis, yəni bu həmən bu qissə bunun sənəti Əl-Hakim Nişaburi Əl-Müstədrəku Əs-Səhihin kitabının 4-cü cildi və səhifə 560-da və digər mənbə də Əhməd ibn Həmbəl öz müsnət kitabının 5-ci cildi səhifə 422-ci səhifədə qeyd edir. Və digər mənbələr də var, mən onları saymaq istəmirəm. O cümlədən Həccac ibn Yusuf da öz çıxışlarında daima ölüm olsun, minbərdən bu cürünə deyib ki, ölüm olsun çürümüş qəbirləri ziyarət edənləri. Hətta irad bildirib ki, Peyğəmbərin qəbrini ziyarət edənlərə belə deyək, irad bildirib və onlara ölüm arzulayıb. Bugün də bu şübhəni insanların arasına atanlar Qur'an-ı Kerimdən bir neçə ayə gətirirlər ki, ölülər eşitmirlər. Biri Rum surəsinin 52-ci ayəsidir. فَاِنَّكَ لَا تُسْمِعُ الْمَوْتِ وَلَا تُسْمِعُ سُمَّ الدُّعَاءَ اِذَا وَلَوْ مُدْبِرِينَ ki, Allah Peyğəmbərə deyir ki, şübhəsiz ki, sən ölüləri eşitdirə bilməzsən. Öz dəvətini sənə arxa çevirib, gedən karlara eşitdirə bilməyəcəksən. Qur'an-ı Kerimdə Allah-u Mutal buyurur və digər ayədə də deməli Fatir surəsində Fatir surəsinin 22-ci ayəsində Allahu Teala buyurur: "Və ma yestəvil əhya vəl əmvat. Ölülərlə dirilərlə ölülər bir deyillər. İnnəllaha yusmi'u men yəşa." Şübhəsiz ki Allah istədiyi şəxsi eşitdirər. Və ayənin sonunda buyurur: "Və ma entə bi musmi'in men fil qubur." Sən isə qəbirlərdə olanları eşitdirə bilməyəcəksən. Bu ayəni əsas gətirirlər. Əlbəttə, bu ayələrin zahirini götürürlər. Yəni, zahiri mənasını götürürlər, insanları şübhəyə salırlar. Amma nəzər salsaq elə öz kitablarında mənbələri ilə qeyd olunur ki, ölülər eşidirlər və hətta indi deyiləcək ki, bu aləmdə olan, yəni insanlarla insanların səsini də eşidirlər və əlaqələri də var. Hansı ki, Qur'anın əgər ayələrinin zahirinə nəzər salsaq, Allah-u Teala Qur'an-ı Kerimdə Həzrəti Peyğəmbərə buyurur, فَاِنَّكَ مَيِّتُن Peyğəmbər, sən ölüsən. O ayə ki, Peyğəmbərə nazil olmuşdu, Peyğəmbər diri idi, kafirlərlə mübarizə aparırdı. Ayənin zahirinə nəzər salsaq, Allah Peyğəmbərə deyir, sən ölüsən. Necə ölü idi ki, Peyğəmbər kafirlərlə danışırdı? Təfsirlərə biz ayələrin zahirin, başa zahiri mənasını aldanmayaq deyə başa düşmək üçün biz təfsirə müraciət etməliyik, təfsirlərə
ve onların ne deme, Allahu Teala bu ayada ne deme istediğin, yani peygamber ve onun ehli beytin sözlerinden başa düşürük ve bize aydın olur ki ne deme istir. Hemen bu dediğim ayada da Allahu Teala peygambere deme istir ki sen öleceksin. Yani zahiri manası sen ölüsen değil ama sen öleceksin. O cümleden İbn Teymiyye öz kutubu ve resailu fi fetava Şeyhül İslam İbn Teymiyye kitabında, kitabının 24. cilt sayfa 363 ve 364'te deyir ki ölüler eşidirler ve bu ayanın kafirlere ait olduğunu deyir. Ölüler eşidirler. Sadece ölüler peygamberin emir ve qadağalarını idare etmek, icra etmek kudretinde değiller. O cümleden kafirler de bu cür nedir ki peygamberin emir ve qadağalarını eşidirler, başa düşürler ama onu icra etmek kudretinde değiller, icra etmirler. Ve Ehl-i Sünnenin diğer kitablarında bu hakta hadisler çoktur, yani menbeler çoktur. Biz artık o menbeleri saymak istemiyoruz. İndi bu şübhəni hardan belə gətirib deyirlər ki, ölülər eşitmirlər. Baxırıq kitablarında xanım Ayşədən əsas gətirirlər ki, ölülər, bu ayələr onu demək istəyir ki, ölülər eşitmirlər, ölülərin bu aləmlə, yəni dünya ilə heç bir əlaqələri yoxdur. Amma İbni Həcər Əsqəlani Əşşafii öz Fethul Bari Şerhi Sahihil Buhari kitabının 7. cildinin 304. sayfasında qeyd edir ki, xanım Ayşə sahabelerden bu ayelerin ve o gelen nes, yani rivayetlerin geldiğini xanım Ayşəyə təqdim etdilər ve xanım Ayşə için sabit oldu ki, bəli, ölüler eşidirlər, öz əvvəlki fikrindən dönüb, yani o evvelki fikrini reddedip ve ölülerin eşidip dünya ile alakaların olduğunu tesdiklir. Bu hadis Celaleddin Es-Suyuti Şerhü Suyuti Lissunenin Nesai kitabının 4. cildi sayfa 11'de qeydedir. O cümleden Ahmed İbni Nasir El-Hembel El-Fetafail İzab fi reddi ala men lem yahkum Es-Sünnete vel kitab, kitab hemen kitabın 6. cildi sayfa 139'da qeyd edir ki, ölüler eşidirler ve ölüler bize ki gelen rivayetler, hemen bu sonda dediğim mənbədə deyir ki, bize gelen rivayetler, o nesler ki var, ölüler eşidirler, Kur'an-ı Kerim'de onlara zidd olan heç bir şey yoxdur. Yani ölüler eşitirlər, bunu kabul edirlər. Hatta ölülerin eşitmək qudretine malik olmaqdan əlavə dirilərlə dirilərə cavab vermək qudretleri də var. Yani bu Qur'an-ı Kerimin Zuhruf suresinin 45. ayəsində Allahu Teala buyurur peygambere, vesel men erselna min qablik min rusulina a cealna min dunir rahmani alihatun yu'badun. Senden qabaq gönderdiğimiz peygamberlerden soruş, hiçbir rahman Allah'tan başka ibadet edilen bir məbudlar təyin etmişik mi? Yani Allah peygambere deyir ki, senden qabaqki peygamberlerden soruş, onlardan birini, ne kadar peygamber göndermişti peygamberden qabaq, onlardan birini Allah'tan qeyrisi için ibadet eləməyə göndermişik mi, seçmişik mi? Əhl-i sünnə alimleri bu ayənin təfsiri barədə dedikleri budur ki, bəli, peygamberler, Hazreti Peygamber ve diğer peygamberlerin eşitmə qabiliyyətleri var, eşidirlər ve cevap vermək qudretleri var. Ve Qurtubi, Ehl-i Sünnet imamlarından olan Qurtubi öz tefsirinde deyir ki, hemen rivayetini diyeceğim, Hazreti Peygamber Ekrem Meyraz'a gittikte onun arkasında namaz kıldılar. 7 cərgə namaz, belə deyiz, sıra vardı. 7 cərgə Hazreti Peygamber'in
arxasında duranlar var idi. El-Mursaluna selasetü sufuf. Deməli o sıralardan üçü mürsel peyğəmbərlər idi. Ve nebiyyuna erbaatun. Deməli 4 sırada nebi peyğəmbərlərdir. İndi mürsel peyğəmbərlər kimlərdir? Nebi peyğəmbərlər kimlərdir? Biz onlara toxunmaq istəmirik. Yəni mövzumuz o deyil. Ve kana yala zehra Rasulillah sallallahu aleyhi ve sellem aleyhi ve alihi ve sellem İbrahimu Xəlilullah. Rivayətdə İbn Abbas deyir ki, Hazreti Peygamberin arkasında Hazreti İbrahim dayanmıştı. Ve ala yeminihi İsmail, onun sağ tarafında Hazreti İsmail ve ala yesarihi İshak. İshak da Hazreti Peygamberin sol tarafında kalmıştı. Sümme sairul murselin, sonra diğer peygamberler, sümme Musa, sümme sairul murselin, sonra Musa peygamber ve diğer mürsel peygamberler diyanmıştı. Fe emmehum rek'atayn felamma infetele qama. Hazreti Peygamber iki rekat namaz kıldı. Onlar için imamlık eledi ve durdu ayağa. Bunu dedi. İnne rabbi avha ila en es'alukum. Benim Allah'ım mene vahyedip haberdar edip ki sizden soruşum. Hel ursil ahadun minkum yedu ila ibadeti gayrillah, ila ibadetin gayrillah. Allah sizin aranızdan birini Allah'tan gayrileri için ibadet etmeye seçmişti mi, göndermişti mi? Ya Muhammed peygamber fekalu, ya Muhammed peygamberler dedi, ya Muhammed inna neşhedu inna ursilna ecmeine bidda'vetin vahidetin en la ilahe illallah. Ya Muhammed, biz şahit tuturuq, şehadet veririk ki Allah bizim hamımızı bir dəvət üçün seçmişdir. O da Allah'tan başka Allah yoxdur. Hamının belə deyə hədəfi Allah peyğəmbərləri seçib, birinci hədəfləri bu olub ki, məqsədləri bu olub ki Allah'ın təkliyin insanlara çatdırsın. Ve innama yeb'uduna min dunihi batilun. Ondan başkaları için ibadet eləmək batildir. Yani Allah'tan gayrisine ibadet eləmək batildir. Fe inneke khatimun nebiyyin ve seyyidul mursalin. Sen hakikaten nebilerin xatmi sonuncusu ve mursallerin, yani mursal peygamberlerin seçilmişlerin seyyidisən, ağasısən. İndi rivayet uzundur. Bunun hamısını oxumaq istəmirəm. Burada aydın olur ki, bəli, Peyğəmbər ölülərlə danışıb. Çünki Həzrət Peyğəmbərdən qabaqçı Peyğəmbərlər Peyğəmbər olduğu dövrdə yaşamayıblar. Onlar rehlət buyurublar, amma Allahın izni ilə, istəyi ilə onlar danışıblar və əlaqələri olub sonuncu Peyğəmbərlə. O cümlədən yani yenə də öz mənbələrində hədislər var ki, peyğəmbərlərin insanların, yani dünyadan köçən insanların dünyadakilərlə, rəhmətə gedənlərin dünyadakilərlə əlaqələri var və onların etdiklərini görürlər, hətta onlara təqdim olunur. Çünki Qur'an-ı Kerimdə ayə var ki, və yaxud Peygamber görüşüb də onlarla. Ayəni deyim ki, Hazreti Peygamber Ekrem'e Allah deyir ki, görüşmüsən, görüş ilə, Hazreti Musa ilə görüşü ilə heç bir şübhən olmadı. Vələqəd atəynə Musa l-kitaba fələ təkun fi miryətin min liqayhi. Şübhəsiz ki, biz Musaya kitab verdik, elə isə onunla görüş barəsində şək və şübhədə olma. Hazreti Peygamber'ə deyir, Hazreti Peygamber də hədis İbn Abbasdan da deyir ki, mən Meyraca getdim, Hazreti Musa'nı qarabuğdayı, ucaboy, buruqsaq bir adam olarak gördüm. Yani Peygamber görüşüb Hazreti Musa ile ve hemen hadisin ardında deyir ki, mən Hazreti İsa ile de görüşdüm. O cümleden bayağı qeyd elədiyim kimi bizim əməllərimiz, Qur'an-ı Kerim'de aya var ki, müminlərə təqdim olunur. Bizim əməllərimiz peyğəmbərlərə, müminlərə təqdim olunur. Yani əqidəmiz budur ki, hətta imamlara bizim əməllərimiz təqdim olunur. Yani bu hədisləri də deyirəm, ola bilsin mənbələrin, mənbəsini də qoy deyim ki, sadaladığım hədis Muhammed İbni İsmail Əl-Buxari. Deməli, Əs-Səhi
kitabının 3-cü cildi səhifə 1182. O cümlədən digər kitablar Müslim ibn Əl-Həccac Ən-Nişapuri Əs-Səhih kitabının cild 1 səhifə 151-ci 151-ci səhifədə bu hədisi qeyd edir. Və əməllərimiz ölülərə təqdim olun. Onlar bizim əməllərimizi görürlər. Hətta hədis var. Allahu Teâl Hazreti Peyğəmbər sallallahu buyurur ki: İnna Allaha melaikatan seyyahin yuballiguna an ummati selam. Həqiqətən Allah səyahət edən mələklər yaradıb, onların ümmətimin salamını çatdırır. Onlar ümmətimin salamını mənə çatdırır. Və qala Rasulullah sallallahu aleyhi və aleyh, həyati xeyrun ləkum, tuhaddisuna və tuhaddisu ləkum. Həzrəti Peyğəmbər buyurur ki, mənim həyatım sizin üçün xeyirlidir. Siz danışırsınız və sizinlə danışılır. Yəni, Peyğəmbər bizlə danışır. Və vəfati xeyrun ləkum, mənim ölümüm sizin üçün xeyirlidir. Tu'razu ələ əmalikum, sizin əməlləriniz mənə təqdim olunur. Fəma rəeytu min xeyrin, elə ki sizin yaxşı əməllərinizi görürəm, həmidullah aleyh, Allaha həmd edirəm. Elə ki bizim əməllərimizi, Həzrəti Peyğəmbər yaxşı əməllərimizi gördükdə Allaha həmd edir. Və mə rəeytu min şərrin, elə ki pis əməlinizi, işinizi gördükdə istəğfərtullah ləkum, Allahdan sizin üçün bağışlanmaq istəyirəm. Həzrət Peyğəmbər bu hədisdə Nurəddin Əl-Heysəm Məcmə-ül-Zəvaid və Mənbə-ül-Fəvaid cild 9 səhifə 24. Sonra digər bir hədisdə yenə də buyurur ki, Həzrət Peyğəmbər İbn Abbasdan: İnnə əmaləkum tu'razu ələ əqaribikum və əşairikum sizin minələnvat, sizin əməlləriniz sizin ölmüş yaxınlarınıza təqdim olunur. Fə inkana xeyrən istəbşəru bih, elə ki sizin yaxşı əməlləriniz onlara təqdim olduqda sevinirlər. Və inkana qeyru zalik, əgər pis əməlləriniz olduqda, yaxşı əməlləriniz olmadıqda qalu əllahumma la tumidhum hətta təhdiyəhum kəma hədeytən, Allah onları o qədər öldürmə, onları hidayət eləməmiş öldürmə, pis əməllərimiz bizim yaxınlarımıza təqdim olunduqda dua edirlər ölülərimiz, yəni yaxınlarımız dua edirlər ki Allah onları tövbə etməmiş öldürmə, necə ki bizi tövbəkar kimi öldürdün. Bu hədisdə Əhməd İbni Həmbəl Əl-Müsnəd kitabının 3-cü cildi səhifə 164-də qeyd edir. O cümlədən Əhl-i Sünnənin digər böyük alimləri də bu hədisi qeyd edirlər. İnşallah İbni Kəsir Dimeşqi Təfsirül Qur'anil Əzim cild 2 səhifə 388, Süleyman İbni Əhməd Ət-Təbərani Əl-Mücəmul Kəbir kitabının 4-cü cildi səhifə 129, Nurəddin Əl-Heysəmi Məzmə-Uz-Zəvaid və Mənbə-ül-Fəvaid kitabının 3-cü cildi səhifə 328, Cəlaləddin Əs-Suyuti Əl-Fəthül-Kəbir fi Zəmmi Ziyadəti ilə Cami-i-Səğir kitabının 1-ci cildi səhifə 272-də qeyd edir bu rivayəti və çoxdur, rivayətlər çoxdur, amma hamısını saymaq istəmirəm. O da digər bir hədisdə də Hazreti Peyğəmbər Əkrəm buyurur ki, sizin əməlləriniz sizin yaxınlarınıza təqdim olunur, yəni ölmüş yaxınlarınıza təqdim olunur. Yaxşı iş gördükdə onlar sevinirlər, pis əməllərinizi gördükdə onlara təqdim olunduqda onlar pərişan olurlar. Odur. Biz elə bu mənbələri elə onların öz kitablarından qeyd elədik. Bizim öz kitablarımızda Məcmə-ül Bəyan təfsirdə deyir ki, bu hədis, yəni bu ayə kafirlərə aiddir. Hətta bəzi
O yani o tefsirde qeyd ki, mən elə bu özlərinin öz kitablarında da bunu qeyd eləmədim ki, necə ki Məcmel Bəyanda deyir ki, o eşitmirlər orada, o ölüler eşitmirlər, onlar kafir olan ölülərə aiddir. Necə ki dünyada insan diri olan insanlar, möminlər eşidirlər, kafirlər eşitmirlər. O ölmüş insanlar da mömin ölüler eşidirlər və kafir ölüler eşitmirlər. Allah sizden razı olsun. Vesselamu aleykum ve rahmetullahi ve berekatuhu.